Adi deyibdir mənə. Xromoy odun qoysam bardaşlara. Xromoy odun Məni qoysam yandır yaxşın ana eybi yoxdur. Döşvə medal taxkın ana eybi yoxdur. Əksəm divara baxkın ana eybi yoxdur. Amma baxma heyətə hasardakılara. Amma ki baxma heyətə hasardakılara. Ha, xoşuma gəlmədi bundakı çıxışlar. Nəyinə bunlar alınmır yarışlar. Sən kimsən ki yadda saxla qalışlar. Alqış eyləyibdi bu qardaşlara. Alqış eyləyibdi. İfadə eləyib, Kərbəlayı sözünü ifadə eləyib, onda dözüm var ki iradə eləyib, odunu özü üçün istifadə eləyib, zərbə deyibdir qaça qardaşlara, zərxana məxsusdur bizim məskənə, bunu demişəm bir də deyəcəyəm yenə, talışları tanıtdırırsan mənə, bunlar bələddir o ahuzardakılara, bunlar bələddir o ahuzardakılara. Vardır belə əhval dinən, Adil deyir yaxşı tapıb hal dinən. Gördüm bunlar laldı dalba dal dinən. 1, 2, 3, 4 yaza sardaşlara. 1, 2, 3, 4 yaza sardaşlara. Mən də qoşulmuşam kənardaşlara. Hə, söz deyib ayaqlana bilmərəm mən. Kim deyir soraqlana bilmərəm mən. Ala bu gün burada bağlana bilmərəm mən. Xəbər satan kiçik bazardaşlara. Xəbər satan kiçik Ay Kəlbəcər haqqında deyə yad olsun. Müxaydidir şair gərək yad olsun. Görək yaxında Rəşad azad olsun. Meyxananın kaptanı azad olsun. Mənim gücüm çatmır qardaşlar. Ha, Ekrem öyrəşibdi sözü düz desin. Ekrem öyrəşibdi sözü düz desin. Rəqiblə dayanıb yüz və yüz desin. Bu Mirzəlal kimdir mənlə söz desin. Bundakı çatmaz canavardakılara. Bundakı çatmaz canavardakılara. Siz niyə Mirzalarla dillənmisiniz? Veçli bizim şotumuza şellənmisiniz. Siz meyxananı kasetdən öyrənmisiniz. Bax onun istedadı damardakılara. Varlı hörmətimizi bəsləyirlər. Çətinə düşürlər bizi səsləyirlər. Sizə elə masallıda istəyirlər. Gedin sual verin qusardakılara. Gedin sual verin qusardakılara.